Komandalar artıq meydandadılar və bir qədər sonra bu oyun başlayacaq. Gəlin heyətlərə keçid alaq. Başlayaq Neftçidən. Qapıda nömrə 12 Kamran İbrahimov, 26 Ömər Buludov, 8 Emin Mahmudov komandanın kapitanı. Komandanın baş məşqçisi Samir Abbasovdur. Baş hakim Vüqar Həsənli, baş hakimin köməkçiləri Pərvin Talıbov, Eyyub İbrahimov, 4-cü hakim Tural Qurbanov. Böyük maraqla gözlənir, amma çox heyif ki tribunlarda kifayət qədər də çoxlu boşluqlar var. Bilmirəm bu havanın soyuğu ilə bağlıdır. Top yenidən bu qrindədir. Geriyə Stankoviç də hücuma qoşulur. Uzaqdan qapıya zərbə ucadək verdidən top qayıtdı. Evin Mahmudov tabanla incə bir ötürməkdir. Dəqiq oldu bu qrind. Çox güzel hərəkətlə rəqibindən sıyrılır zərbəsini deyindirdi amma müdafiəçiyə deyən top geri qayıdır. Hakim oyunu davam edir. Uzaqdan qapıya zərbə. Aydın Bayramov topu tutur. Taylor özü irəliyir. Ötürməsi dəqiq alındır. Rəhim Sadıxov. Səbu Abdullazadə qapıya zərbə indirir və burada Kamran İbrahimov topu tutur. Laval ötürməsi edir. Xəyal Nəcəfov. Xəyal çox yaxşı düşündü. Amma dəqiq düşündüyünü icra edə bilmədi və elə bu zərbənin tamamında da Vüqar Həsənli birinci hissənin tamamını bildirir. Beləliklə Vüqar Həsənli indi saatına baxır və ikinci hissəni başlayır. İkinci hissə Sumqayıt. Yusuf Laval bir rəqibini keçdi. Bu Naxıyev idi. Ötürməsi edir Emin Mahmudova. Buradan zərbə də endirmək olar. Belə də edir Emin Mahmudov. Onsuz da mütəmadi bu barədə xəbərlər verilir və indi fikir verin burada nə baş verdi. Qapıya zərbə indirilir. Aydın Bayramov. Qayıt komandasının bu hücumu çox maraqlı alındı. Amma biz gəlin bir daha Aydın Bayramovun bax bu vəziyyətdə az qala komandasına gol gətirəcəkdi. Çox düşündü. Amma Hücad Akverdinin də belə bir vəziyyətdə qapçıya ötürmə etməsi də çox vacibində. Oynakar vəziyyət yoxdur burada. Aydın Bayramov əl oynayır. Xəzər Mahmudova qarşı burada qayda pozuldu. Bir daha indi biz Sabir Buqrinin ötürməsi və burada oynanan vəziyyət yox idi. Emin Mahmudov sadəcə topa çata bilmədi. Çünki Aydın Bayramov topda birinci idi. Vurğun Hüseynov Bezzeraya buraxırdı amma dəqiq alınmadı bu fikir. Bezzeranın zərbəsi Aydın Bayramov topu qaytarır. Aramişin zərbəsi top qapıdan aralı keçir. Topu burada itirdilər. Daha sonra qazandılar və belə bir təhlükəli hücum təşkil etdilər. Söhbət Neftçi futbolçularından gedir. Aramiş. Sürət yığır, başını qaldırır, Rəhim Sadıqova baxır. Ötürməsi dəqiq alındı, Rəhim Sadıqov kərmə meydançası qarşısındadır. Artıq kərmə meydançası daxilindən zərbəsini indirir Kamran İbrahimov. Machado. Machado. Daha bir zərbə, qeyri dəqiq bu cür zərbə ilə. Hələ vaxt var. Final fitinə qədər oynamaq lazımdır. Ötürmə edilir. Aramiş zərbə. Top qapının üstündən keçir. Vüqar Həsənli oyunun final fitini səsləndirir. Maç elə başlandığı kimi bitir. Yəni eyni hesabla 0-0 hesabı ilə.